Külli miqdarda narkotik vasitəni həyətində olan taxılan barında gizlədən Uzar rayon sakini saxlanılıb. Uzar rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində narkotik vasitələrinin qanunsuz dövriyyəsi və satışı ilə məşğul olmaqda şübhəli bilinən rayonun yuxarı Çin kənd sakini Anar Əliyev saxlanılıb. Polis əməkdaşları tərəfindən onun yaşadığı ünvana keçirilən baxış zamanı Əyət yanı sahədə yerləşən və taxılan barı kimi istifadə edilən yardımcı tikili də külli miqdarda narkotik vasitə aşkarlanıb. Belə ki, Anar Əliyev tərəfindən arpa dənələrinin altında gizlədilmiş və təmiz 81 kilogram 580 qrama yaxın olan 300 ədəd kibrit qutusunda və 17 ədəd kağız bükümdə qablaşdırılmış marixuana aşkar olunaraq götürülüb. Dindirilmə zamanı Anar Əliyev həmin marixuananı ötən il may ayında Əyət yanı sahəsində kultivasiya yolu ilə yetişdirdiyi çətənə kollarından hazırlandığı bildirilir. Bundan əlavə şöbə əməkdaşları tərəfindən eyni istiqamətə keçirilən daha bir əməliyyat tədbiri zamanı əvvəllərdə narkotiklərə görə məhkum olunmuş rayon sakini Məmməd Abdullayev saxlanılıb. Həmin şəxsin üzərinə keçirilən baxış zamanı isə ondan 2 kibrit qutusunda qablaşdırılmış marixuana aşkar olunaraq götürülüb. Hər iki faktla bağlı Uzar rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi açılıb. Saxlanılan şəxslər barəsində həbs qəti imkanı tədbiri seçilib. Araşdırmalar davam etdirilir. İbrahim Vəzirov, Şirvan TV. Şöbəsinin istintaq bölməsinin müstəntiqi polis leytenantı Fərid Cəfərzadə. Uzar rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən şəxslər Əliyev Anar Malikoğlu və Abdullah Məmməd Nadiroğlu saxlanılmışdır. Həmin şəxslərin üzərlərinə və yaşadığı ünvanlara keçirilmiş baxış zamanı Əliyev Anar Malikoğlunun yaşadığı ünvanda yerləşən yardımcı tikilidən 300 ədəd kibrit qutusunda və 17 ədəd kağız bükümdə olmaqla ümumilikdə 1 kg 600 qrama yaxın narkotik vasitə qoyulmuş marixuana Abdullayev Məmməd Nadiroğlunun isə üzərindən 2 ədəd kibrit qutusunda qablaşmış vəziyyətdə eyni tərkibli narkotik vasitə aşkar edilib götürülmüşdür. Faktla bağlı Uzar rayon polis şöbəsinin istintaq bölməsinə cinayət işi başlanılmış və hal-hazırda araşdırma davam etməkdədir.